sedası, yada düşer kadın halı havası, gahi Eliyat, gahi Koroğlu havası, o Meran oxumaqları yadıma düşdü, ya Eliyat oxumaqları yadıma düşdü. Görək, Aşıq Cəfəri Cəvilli axır kəlamı nə yazıb tərəfindən ərz eləyək, tamam eşidənlərimizin səlamatlıqına. Ustada, inşallah ki halı xoşdur oğbada. Ustad öldü, adı qalar dünyada. Ya ustad getdi, adı qalar dünyada. Ustadın getməyi yadıma düşdü. Övün yabat şer yazan. Bəs, ağayı Cəvilli 5 daha dərxas eləyib. Mərhum, ustad Aşıq Nəsillahi Rızayi.